hal-hazırda Sabun su qəsəbəsində yerləşən Ramani kəndinin ərazisində salınan Ekoland adlı dağılmış parkdayıq. Bu park 2014-cü ilin may ayında istismara verməyinə baxmayaraq üzərindən bir il yarım keçdi, bu park dağılmağa başladı və bu parkın istismarı üçün milyonlarla manat dövlət büdcəsindən pul ayrıldı ki, həmən bu gördüyünüz parkda istirahat mərkəzi tiksinlər. Ancaq, birazdan da siz də kadrlarda görəcəksiniz ki, bu park hansı vəziyyətləri. Amma maraqlı səbəblərdən biri odur ki, hal-hazırda bax, biz bu təpənin üst tərəfinin aşağısında yerləşən ərazidəyik. Bax, baxın, görün, hal-hazırdakı durum, yəni burada nə vəziyyətdədir? Sabunçu rayonunun deməli, Mənzil Kommunal Təsərrüfat Birliyi tərəfindən həmən bu əraziyə çoxlu sayda maşınlar cəlb olunur və zibillik eləyiblər artıq buranı və burada olan klyonkalar həmən parka, külək zamanı həmən parka gəlibdir. Hal-hazırda da özünüz bir daha görəcəksiniz ki, həmən klyonkalar, zibillər həmən parkın ərazisində dövr edir. Bu park, deməli ərazisi, bu parkın ərazisi 65 min kvadrat metrdir. 2000, xatırladığım kimi 2014-cü ilin may ayında istismara verilibdir. Üzərindən 3 il keçir. Cəmi 3 il. Hələ 3 il də tam deyil. Amma bu park bu vəziyyətdədir. Bax, deməli bu parkın bu vəziyyətə salınmasından məqsəd nədir? Və yaxud da yenidən dövlət büdcəsindən pul mənimsəyib həmən parkın istismarı üçün, yəni təmir üçün pul ayrılmasıdırmı? Yoxsa bu ərazinin nəyəsə satılmasıdır? Xatırladım ki, bu ərazidə o zamanlar deməli yol zavodu yerləşibdi. Həmən bu salınan parkın ərazisi yol zavodu olubdur. Bu parkın açılış zamanı Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarov parkın açılışında iştirak edib və bu parkın istismarında Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin mütəxəssisləri də iştirak edib yaradılmasında.